vətən torpağı Süleyman biraz onu dalırlar. Daha biri gidini avuşuna alır. Hər birimizin gürür duyduğumuz ülvü öz pagon yoldaşlarının yanına gəlir. Biraz qardaş, biraz da çıxır, biraz da onların ruhunu əməlləri ilə, qəhrəmanlığı ilə şad etməyə gəlir. Bütün şəhidlərimizə Uca Tanrıdan rəhmət diləyirəm. Ülvünün qəhrəmanlığı Azərbaycan xalqının yaddaşına və tarixinə əbədi həkk olundu. Türkiyə Prezidentinin Ali Baş Komandan İrəm Əliyevin qarşıya qoyduğu vəzifəni böyük qəhrəmanlıqla həyata keçirənlərdən biri də Ülvüdür. Onlar şeytan yuvasını, iblis yuvasını əbədi olaraq darmadağın etdilər. 200 ildən üzərimizə gələn, minlərlə bizə şəhid verən torpaqlarımızı işğal edib, müqəddəs torpaqlarımızı mundarlayan ermənilər son nəfərinə qədər ülvü kimi qəhrəmanlarımız hesabına torpaqlarımızdan rədd olub getdilər və həmişəlik getdilər. Bu baxımdan ülvü və ülvünün silahdaşları o 24 saatlik hərbi əməliyyatda antiterror əməliyyatında göstərdiyi qəhrəmanlıq Azərbaycan tarixinin ayrıca bir səhifəsidir. Daha möhtəşəm bir səhifəsidir. Bu səhifə Azərbaycan dövlətinin, Azərbaycanın suverenliyinin həkk olunduğu bir səhifədir. Ülvü və onun bütün silahdaşlarına, eyni zamanda həm şəhid olan, həm də qazi olan hər birinin qarşısında baş əyirik. Onlara, şəhid olanlara Uca Tanrıdan rəhmət diləyirik. Onların yeri onsuz da cənnətlikdir. Onların yeri çox rahatdır. Və həm də demək istəyərdim ki, bacıma və qardaşıma, ülvünün atasının anasına demək istəyərdim ki, bu həyatdan vidalaşma çox uludur, çox ucadır. Hər birimiz bu dünyaya gələndə nə zamansa bu dünyaya vidalaşacaq. Ancaq şəhidli zirvəsi, vətən uğrunda döyüşən, qanına axıdan və həlak olanlar, bu artıq ölüm deyil, bu müqəddəslikdir, bu ucalıqdır və bu Allahın lütfüdür. Sizə də baş sağlığı verirəm. Səmirli olun, başınızı dik tutun, vətən sağ olsun. Siz öz övladınızla vətən qarşısında ən böyük xidmət göstərdiniz. Sizinlə də biz saxlayabiliriz.